Real'da ses. Formula 1 üzere Azerbaycan Grand Prix'si devam eder. Mövsümün 6. yarışı olan Grand Prix'nin artık ilk galibleri de müəyyənləşib. Belə ki, Formula 2'de sprint yarışları keçirilib. Daha doğrusu ilk sprint yarışları. Bir neçə qazanın qeydə alındığı ilk sprint yarışının qalibi Rusiyalı pilot Robert Schwarzman olub. İkinci yerə Britaniyalı Daniel Tiktum çıxıb. Ən güclü üçlüyü isə Çinli Guan Yu Cho tamamlayıb. Ardınca isə Formula 1-də üçüncü, həmçinin sonuncu sərbəst yürüşləri təşkil olunub. Sonuncu sərbəst yürüşlərin qalibi isə Fransalı Pierre Gasly olub. Meksikalı Sergio Perez ikinci yerə çıxıb. 7 qat dünya çempionu Britaniyalı Lewis Hamilton üçüncülüklə kifayətlənib. Bu dəqiqələrdə isə Formula 1 pilotları sıralama turuna çıxıblar. Bunun ardınca isə Formula 2-də növbəti, yəni sonuncu sprint yürüşləri olacaq. Xatırladaq ki, ilk yarış günündə Formula 2-də sərbəst yürüşü və sıralama yarışı təşkil olunub. Formula 1-də isə birinci və ikinci sərbəst yürüş keçirilib. Azərbaycan Grand Prix-sinin qalibləri isə sabah müəyyənləşəcək. Əvvəlcə Formula 2-də, ardınca isə Formula 1-də ən güclü müəyyənləşəcək. Bir daha xatırladaq ki, pandemiya səbəbindən bu ilki Azərbaycan Grand Prix-sində şov proqramlar təşkil olunmayıb və bu səbəbdən də dəniz kənarı bulvar şəhər sakinlərinin ixtiyarındadır. Real izləməkdə davam edin, Realda qalın.